Cavanşir Feyziyev Tural Sadıqlının başına 2 milyon pul qoyub. Tural Sadıqlıya görə 500 min pul verilib. Artıq Polşadakı Cavanşir Feyziyev millət vəkili Şəkidən olan o Evramedin şefi, baron, nə bilim axı, narka baron, nə bilim nə deyək də. Qaraçı o şimdi 500 min pul verib Çigitlərə. İhanın Çigitlər də uca Almanya ərazisindədirlər. Onların fikri odur ki, Fransaya gəlsinlər. Fransadan İngiltərəyə gələn gəmilərin biri ilə İngiltərə ərazisində keçsinlər. Ki, Turalı aradan götürsünlər. Tural çoxdu, yəni İngiltərədə olduğuna görə. İkinci xəbər budur ki, Elşada o gün polisdən xəbərdarlıq gəlmişdi. Bu dəfə bunlar Elşadın uşaqlarını hədəf alıblar. Uşaqlarını öldürmək istəyirlər, uğramaq istəyirlər. Yəni, əmri də birbaşa, birbaşa. Əmri deyəndə, yəni, bütün bu işləri birbaşa həll eləməyi Cavanşir Feyziyev boynuna götürür. Nədənsə sənin adını hələ ki çəmirlər. Mənimki Cavanşiri deyir, başqa qrupluqdur. Deməli, belə başa düşdüm ki, Orxan Elşad Məmmədov, İsveçərdəki blog Elşad Məmmədov uşaqlarını uğramaq istəyirlər. Deməli, Tural Sadıqlını axtarlar, 2 milyon pul qoyublar, 500 minni veriblər, milyon yarım qalıbdır. Onu Tural Sadıqlını aradan götürmək, vurmaq. Mən özümə boş bildim, bir insan olaraq, qanuna uğra kimi yox, bir insan olaraq özümə boş bildim ki, düz yolda olan insanların yəni sındırılmasına, sıradan çıxarılmasına, onlara xərər, zərər verilməsinə qarşıyam. Bu hərəkəti pisləyirəm və əlimizdən gələn deyirik ki, onlar heç nə edə bilməsinlər. Nə oldu? Əlimizdən hərəkətimizdəyik. Çox sağ ol. Özümə boş bildim ki, yəni deyəm.